Salam dostlar. Sancaq Online kanalına xoş gəlmisiniz. Ən maraqlı anları qaçırmamaq üçün kanala abunə olun və bizimlə birlikdə Sancaq Online-ı izləyin. İndi isə keçək xəbərimizə. Zarın dostluq və etibar haqqında səsləndirdiyi fikirlər diqqət çəkib. O, indi dost yoxdur, heç kimə etibar yoxdur, deyərək bugünkü münasibətlər barədə düşündürücü sözlər söyləyib. Bəs Zauru belə danışmağa vadar edən nədir? Onun açıqlamasını videoda izləyin. Ha, görsən hər dosta etibar yoxdur. Ona görə tək, harda olsan. Sən tək ona görə də. Heç kimə etibar yoxdur bu dünyada. Bala, get. Dost deyirlər, sonra başlayırlar yoxa çıxmağa. Buradan uşağa deyib gəl bərabər gedək. Qoşu aparıb, sonra da orada bacısı ilə birləşib. Kimdirsə də indi belə. Dost yoxdur bu həyatda. Deyirəm ki, hər adama güvənmə. Görürsən, dost yoxdur həyatda. FM Tur. FM Tur'dan maraqlana bilərsiniz. FM Tur təşkil edib. Çox gözəl məkandır. Təsəvvür eləyin. Burada deməli baxın bu şeylərə. Dilavəri tapamıram bayaqdan hələ. Haralardadır bilmirəm. Çox maraqlı yerdir. Çox sakit, rahat. Amma çox adam var. Nəzərə alın, çox adam var. FM Tur'la əlaqə saxlayın. Qiymətlər bilmirəm. Valla bizim üçün bunu hədiyyə ediblər. Bizə hər zaman sağ olsun FM Tur təşkil edib. Ramalımız sağ olsun, FM Turumuz sağ olsun. Və Rixsus Şərmal Şeyxə təşəkkürümüzü bildirdik. Gəlir. Bəli. Bu deyil mənim ki. O qardaş, mənim uşaq para ki. Cəmat ev sürüşüb gəlir, mənim ki tapamıram elə. Yenə ev orada qırğı salıb gələcəyim. O buradan gələr, gəlsə. Haradadır? Nədir? Meymun. Çok güzel yerde. Misir, Şarm-el Şeyh. Rixsus Radamis. Böyük ərazidir. Saat 11'den valla sözün açığı gələndə bir o qədər gözləmirdim belə. Amma gəldim, qarşılanma yüksək səviyyədə. Bilirsiniz necə, aeroportdan VIP qarşılanma, VIP xidmət və oradan bura qədər gətirilmə, yüksək yerləşdirmə və ən keyfiyyətli təşkil olunub bizim üçün. Həqiqətən də mən çox təşəkkür edirəm bizə qoyulan bu hörmətə görə, bu diqqətə görə minnətdaram. Vallahi həm FM Tura, həm Rixsus Radamisə çox sağ olsunlar. O qədər böyük bir diqqət, təsəvvür edin, hər addım başı başınızda bax belə pərvanə kimi fırlanırlar. Qədir qiymət bilmək belədir də, çox sağ olsunlar, həqiqətən. Mən çox razıyam, çox razıyam və möhtəşəm bir yerdir. Allah sizi də qorusun, balalarınızı da qorusun. Yeri gəlmişkən, axşam da bir videomuz olacaq, mütləq səhifəmizi izləmədə qalın və hamı bax belə güləriz. Görüşürüz, hello. From Azerbaijan. Now 3-15 people sizi izləyir. Baxın, görün. Misir, Şarm-el Şeyh. Hava o qədər möhtəşəmdir. İnanın ki, kim deyirdi ki, məsələn, biz ikinci dəfədir Misir, üçüncü dəfədir ki, Misirdəyik. Tez gəlirik Şarm-el Şeyxə biz. Və bizə deyirdilər ki, ən isti vaxtda gedirsiniz, ən qaynar vaxtda gedirsiniz. Amma gəlmişik, inanılmaz dərəcə hava qəşəng, sərin, axşamlar çox sərin olur. Və su son 3 gündür ki, Qırmızı dəniz heç olmadığı kimi qəribə bir dalğalanma əmələ gəlib və Qırmızı dənizin deməli sahilində bilirsiniz də, sahildə hər zaman su çox aşağıdan olur, topuqdan olur. Bu dəfə çox sərin və demək olar ki, qurşaqdan yuxarı əməlli başlı suyu hiss eləyə bilirsən. Sağ olsunlar. Rixsus Radamis və FM Tur, təşəkkürlər. Çox sağ olun, minnətdarım. Xərclə bağlı gərək FM Tura əlaqə saxlayasınız. FM Turla əlaqə saxlayasınız. Onlar hamısı sizə deyəcəklər.